Vətəndaş kirayə qaldığı mənzilə sahib ola biləcək. İpoteka və kredit zəmanət fondu balansındakı mənzilləri uzun müddətli kirayə verəcək və kirayənişin bu mənzilin pulunu aybay ödəməklə sonda mənzilə mülkiyyət hüququ əldə edəcək. Beləliklə, həm ilkin ödəniş etmək imkanı olmayan, həm də gəlir səviyyəsi ipoteka kreditinin götürülməsinə yetməyən vətəndaşlar mənzil şəraitlərini yaxşılaşdıra biləcəklər. Artıq ipoteka fondu tərəfindən kirayə üçün mənzillərin alınması prosesi başlanıb, Bakının fərqli rayonlarında mənzillərin seçilməsi və alınması həyata keçirilir. Mexanizm, müraciət mexanizmi hazırdır, hələlik aktiv deyil və son dəyişikliklərə əsasən vətəndaşlarımız yalnız elektron olaraq ipoteka portalı deyil, eyni zamanda asan xidmət vasitəsi ilə kirayə mənzillərinə müraciət etmək imkanı qazanacaq. Kirayə mənzili götürmək üçün bir neçə əsas şərt müəyyənləşdirilib. Kirayə mənzillərə hər bir Azərbaycan vətəndaşı müraciət edə bilər. Qanunvericilik əsasən iki halda kirayə mənzillərə müraciət etmək mümkün deyil. Birincisi, əgər vətəndaş Azərbaycan vətəndaşı deyilsə, o halda kirayə mənzillərə müraciət edə bilər. İkinci halda isə müraciət etmək istəyən şəxsin adına kredit və ya vergi borcu varsa, yəni məcburi öhdəliklər varsa, o zaman həmin şəxs müraciət etmək hüququ qazana bilmir, amma təbii ki, kreditini bağlamaqla, kredit borcunu ödəməklə və ya vergi borcunu ödəməklə yenidən kirayə mənzilə müraciət etmək hüququ qazanır. Hər bir Azərbaycan vətəndaşının kirayə mənzilə müraciət etmək hüququ var. Artıq sənədlərin siyahısı da təsdiq olunur, belə ki, tələb olunan sənədlərin siyahısı çox deyil. Şəxsiyyət vəsiqəsi, nikah haqqında şəhadətnamə əgər boşanıbsa, onu təsdiq edən sənəd və ya ailə başçılarının biri dünyasını dəyişibsə, onu təsdiq edən sənəd, iş yerindən arayış və bunun da təbii ki, özəlliyi olan ibarətdir ki, kirayə mənzilə sahib olmaq istəyən vətəndaşlarımız əgər böyünlə çalışırlarsa, əmək müqaviləsinə malik deyirlərsə, onlar da müraciət edə biləcəklər. Böyünlə çalışan vətəndaşlarımız da kirayə mənzilindən faydalanmaq və müraciət etmək hüququ qazanacaqlar ki, bu da təbii ki, daha çox vətəndaşımızın kirayə mənzilə müraciət imkanları deməkdir. Müraciət növbəli şəkildə baxılacaq və hər bir vətəndaşın müraciəti elektron olaraq qeydiyyata alınacaq və qeydiyyata alındıqdan sonra həmin elektron qeydiyyat nömrəsinin uyğun olaraq müraciətə baxılması və qərarın, xüsusən də kirayə mənzilinə bağlı qərarın verilməsi həyata keçiriləcək. İpoteka və kredit zəmanət fondu satmaq öhdəliyi ilə kirayə vermək üçün yaşayış sahələrini satın alacaq. Kirayəyə yalnız 2013-cü ildən Şəhərsalma və Tikinti Məcəlləsi qüvvəyə mindikdən sonra inşa edilərək üzərində mülkiyyət hüququ dövlət qeydiyyatına alınmış çox mənzilli binalarda yerləşən təmirli yaşayış sahələri verilə bilər. Vətəndaş yalnız fondun təklif etdiyi mənzilləri seçəcək. Fond tərəfindən mənzilin hansı qiymət alınması, yəni xərci müəyyənləşəcək. Məsələn, əgər ipoteka və kreditlər zəmanət fondu Yasamal rayonunda yerləşən mənzilin alınması üçün 90 min manat xərcləyibsə, həmin 90 min manat 25 ilə, yəni 300 aya bölünəcək və aylıq ödəniş 300 manat müəyyənləşdirəcək. Və 25 il ərzində 300 manat ödəniş dəyişməyəcək. Hətta manat olacaq və Milli Valitanın Məzənəsinin dəyişikliyi olsa da belə, hər hansı həmin ödənişdə məbləqdə dəyişiklik olmayacaq, faiz hesablanmayacaq və stabil olaraq vətəndaş 300 manat ödəməklə kirayə qalır və sonda kirayə mənzilə sahib olmaq imkanı qazanacaq. İlkin ödəniş yoxdur və bunun özəlliyi ipoteka kreditinə verilsə də sosial evlərdən fərqi ondan ibarətdir. İlkin ödəniş yoxdur. Sadəcə vətəndaş mənzili kirayə götürən zaman 12 ayın pulunu öncədən ödəyəcək. Məsələn, əgər aylıq kirayə haqqı 300 manatdırsa, o zaman vətəndaş 3600 manat ödəməklə kirayə mənzildə kirayə qalmaq imkanı qazanacaq. Əgər vətəndaşımızın gəlirlərində artımlar varsa, qanuna əsasən 3 ildən sonra tam ödəniş edib mənzilə sahib olmaq imkanı qazanır. Məsələn, vətəndaşımız aylıq ödəniş 300 manat olmaqla kirayə qalır və 3 il ərzində həmin vəsaitin bir hissəsini ödəyir. Daha sonra 3 ildən sonra gəlirlərində artımlar baş verir və bir dəfəli ödəməklə mənzilə sahib olmaq istəyir. O zaman bu imkan da veriləcək. 3 ildən sonra vətəndaş əgər istəyirsə birbaşa ödəniş edib mənzilə sahib olmaq imkanı qazanır. Əgər təbii ki 25 il ərzində ödənişi davam etdirmək istəyirsə 25 il ərzində aylıq 300 manat ödəməklə sonradan həmin artıq ödənişləri başa çatdıqdan sonra mənzilə sahib olmaq imkanı qazanacaq. Qeydiyyatla bağlı məhdudiyyət yoxdur. Yəni rayonlardan vətəndaşlarımız da kirayə mənzilə müraciət edib kirayə mənzilə sahib olmaq imkanı qazanacaq. Güman olunur ki, proses payız aylarında başlanacaq. Artıq mexanizm hazırdır. Kirayə müddəti ərzində kirayəçi vəfat etdikdə isə kirayə müqaviləsi üzrə hüquqlar vətəndaşın vərəsələrinə keçir.